Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi İdarəsinə yeni rəis təyin edilib. Belə ki, Daxili İşlər Naziri Vilayət Eyvazovun imzaladığı müvafiq əmrlə polis polkovniki Rəşid Piriyev bu vəzifəyə təyin edilib. Qeyd edək ki, Piriyev dünənədək Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin rəis müavini vəzifəsində çalışıb. Daha əvvəl isə Beyləqan Rayon Polis Şöbəsinin rəisi olub. Onu da qeyd edək ki, ötən gün Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin rəisi polis polkovniki Nuşirəvan Səfərov və rəis müavini Balakişi Əhmədov vəzifəsindən azad olunublar.